Xəqani Şirvani Həbsdən şikayət Səsləndirir Cahandar Cabarov Hər səhər qalxar göyə ah ilə əfqanım mənim Hər səhər qalxar göyə ah ilə əfqanım mənim Qərq olar qanda şəfəq tək çeşmi giryanım mənim Qurmuşam qəm məclisi, yanmış söyüd tək indi bax. Mey süzür məndən mənim üçün qanlı müjganım mənim. Yüz oyunbazlıq edər, navrincə oxşar bu fələk. Neyniyim səfra ilə odlanmasın canım mənim. Ah, oxumla hər səhər oldum hədəf, Etdim şikar. Ol qoca qurdu ayaqdan saldı peykanım mənim. Pas kimi sardı məni dövrən ki yandırsın, Həmən ah odumla yandı his oldu o dövranım mənim. Görmüsən mi ki sarınsın bir çöpə əfi ilan? Əfidir zəncir, ayağım çöp. Gedir canım mənim. Bax necə gör halqalanmış da mənimdə əjdaha. Əjdahanı gizlər hər an bu damanım mənim. Boynuma zöhha kilanı saldı ahəngər bugün. Çün Firidun xəznəsidir əqli ürfanım mənim. Oxşayır kündə ayağımda dəgirman daşına. Qanlı göz yaşımla işlər bu dəgirmanım mənim. Paltarım xara, yaxamda göz yaşımla islanar. Gizlədər xara dağını, rəxti əlvanım mənim. Bu samanla torpağa dönmüş üzümdən göz yaşım palçıq hazırlar. Suvansın ta ki zindanım mənim. Şam kimi diş-diş olubdur qıçlarım zəncirdə. Çeynəmiş sanki qıçımı, qanlı dəndanım mənim. Qütb tək saxlar məni çarmıx, dəyişməz nöqtədə. Bu zühəl sima iki mərrix zənəbsanım mənim. Sur tək. Saldı fəqanım göylərə min vəlvələ. Bu dəmir kürsüdə olacaq saqilə zanım mənim. Söykənib divarına zindanın üst tutdum göyə. Asiman tək güllər açdı çeşmi giryanım mənim. Qoz içi tək möhnət ilə mən diyandım üz-üzə. Bağlıdır fındıq kimi zindanda hər yanım mənim. Gündüzüm qəmlə, gecəm hey Allah Allahla keçər. Dinləməz mi naləmi, ol hey Sübhanım mənim. Öylə qorxuncdur bu zindanda mənim hər bir gecəm. Qorxudar məhşər gününü, xovfi zindanım mənim. Yüz hasar olsa, aşar ahim və mütləq söndürər şəmini bədxahların, bilsin nigəhbanım mənim. Nəzr edib tutdum oruc Məryəm kimi, Məryəm sifət Cəbraildən doğdu İsa, pak vicdanım mənim. Xəstə bir qəlb ilə mümkünmü tutan məndə oruc? Çün oruc batil edər, gözdən axan qanım mənim. Ağzıma iftar vəqti, isti göz yaşım axar. Yoxdur ondan özgə bir iftara imkanım mənim. Sanki sevdalı başım, etmiş bəlaya mübtəla. Qışlarımı saldı işdən, indi rəhbanım mənim. Dağ dəmir hər dərdə dərmandır deyirlər,
Ah ilə qızdı zəncirim ayaqda, oldu dərmanım mənim. Deyləmi gördüm gözümlə, nizəyə döndü tüküm. Qıvrılıb deyləm tükü tək cismi pikanım mənim. Bir rübabə oxşaram, kasəm xəzinəm boş qalıb. Boynuma kəndir salıb zülmiylə düşmanım mənim. Danə qoydum ovcuna, gördükdə bir hindu qadın. Tapmadı əfsus o falçı, harda xırmanım mənim. Zər tək itmək, gül kimi solmaqdan əsla qorxmuram. Dirsizəm pərvanə tək, çıxmaz bir əfqanım mənim. Əldə hər gül, hər qızıl əqlə tikandır, qoymaram. Bir tikana seyd ola əqli süxəndanım mənim. Zər sözündə iki hərfi var, qovuşmaz heç zaman. Razı ollanmı qovuşsun, zərlə vicdanım mənim. Samiri tinətliyəm, Musa təbiyyət olmaram. Bir buzov dırnağı olsun, möcüzə kanım mənim. Həsrətəm yayda söyür yarpağına, qədrimə bax, oldu tuba şaxəsindən yayda yelpanım mənim. Xurma yarpağı mənəm, yelpaza eylərlər məni. Çün sərin ahım dodaqda titrədər canım mənim. Oxşaram müşkə, məni gəryüz hasara asasalar, çulğuyar dünyanı öz ətri ilə reyhanım mənim. Müşkə kimik düz tutub, bir gün dedi rişxən dilə, sən nə çirkinsən, varımdır rəngi əlvanım mənim. Tez cavabında dedi müşk, ey həyasız az danış, ətrim ilə oldu dünya, xoş gülüstanım mənim. Güzgü tək zahirdə parlaqsan, içindür qapqara, kimyayəm. Zahirimdən xoşdur pünhanım mənim. Kəbəyəm, cümlə mələklər səcdə eylərlər mənə. Çünki İsa tirməsindən oldu xüftanım mənim. Məskənim çirkin də olsa, xatirimlə gövsərəm. Cənnətə meyrac üçün vardır hər imkanım mənim. Kütbeyin düşmən, mağara axtarır gizlənməyə, hər biri olmuş odur quli biyabanım mənim. Abinusam mən, sədəflə batmışam dəryalərə, olmaram çöp, üzdə olsun kəflə cövlanım mənim. Əqli məndə, feyzi məndə, qəlbi can da məndədir. Avləmin həqqi nədir ki, verə fərmanım mənim. Ülviyəm, ruhaniyəm, qeybi doğuldum qüçsüdən, qoy bunu inkar qılsın, xəsm nadanım mənim. Şirinim olmuşdur şəriyyət, nənmim insaf, daya məql, oldu dördün sür anam, ülviyyət ərkanım mənim. Səbr ilə doldu təbiyyət dayəsinin döşləri, ki təriqət oldu aləmdə dəbistanım mənim. Həm Xəlilullah kimi oldu atam Nəccar Əli, Məryəmə baci olub, tərsa anacanım mənim. Gəlmişəm dünyaya mən beylə gözəl saf çeşmədən, xəlq olub ol çeşmədən gövhərli ümmanım mənim. Fəqir bətnində yetişdim, nitqəli oldu mamam, oldu yurdum elmi ürfan yurdu şirvanım mənim. Fırfıra fırlatmadım qəflət üzündən bir kərə, çünki hər an valideyn olmuşdu pasbanım mənim. Nər dəvəm noğalınızı dadmamışdır sizlərin, dolmamış xamlar əli ilə kisəm, həmyanım mənim. Qoy və balım düşsün uğrilər, mələklər boynuna,
Bakire meyne qanından dolsa peymanım mənim. Mey içersen de revadır. Çün dünən vermiş peşin zähmet qıymi mənə. Cennetli dehqanım mənim. Sağırım alsın deyə torpağa düşdü ruhlar. Ta behişt içrə içilsin qırmızı qanım mənim. Nurlu quranla qara daşı gerek her an öpüm. Tutsa da kövsər kimi dünyanı ehsanım mənim. Nitq gənci sahibi söz mülkünün xaqaniyəm. Vardır her bir kəlmədə yüz gənci xaqanım mənim. Bax əlim cövzau, qələm hut oldu məna sümbülə. Sümbülə huddan doğar cövzau qələmdanım mənim. Yetti ölkədə yazarsa kimsə iki beytimi, kafərəm darul qəmamə darul imanım mənim. Bu ləhəblərlə döyüşməkdən nə qorxum dəhridə. Mustafa'nın mehri olmuş əldə qalxanım mənim. Qasimi rəhmət Əbul Qasim Rəsulullahdır. Canıma, əqlimə sahib, şanlı sultanım mənim.